Efirdəyiz xəbərdir. Lənkəranda qəribə bir hadisə baş verib. Deməli, rayonun Havzavay kəndində bir toy məclisi qurulub ki, gəl görəsən, hər kəs öz əyləncəsində yeyib içməyində. Amma bir məqam öz yerində deyildi. Toy gəlinsiz idi. Ona görə yox ki, adət belədir. Sən demək gəlin toydan qabaq heç kəsə bir söz demədən yoxa çıxıb. Lənkəran rayonun Havzava kəndində baş verən qəribə olay təkcə yaxınları deyil, bütün rayon sakinlərini şoka salıb. Toyuna 2 gün qalmış 18 yaşlı Günəş Mənsimzadə heç kəsə heç nə demədən qəfil yoxa çıxıb. Günəşin 3 il nişanlı olduğu Nazimin nə səbəbə qoyub qaçmasının səbəbləri isə heç kəsə bəlli deyil. Valideynləri deyir ki, qız öz xoşuna istədiyi oğlanla nişanlanıb və bu müddət ərzində aralarında ciddi problem yaşanmayıb. Qız qaçmamışdan 2 gün öncə xoş əhval rüya ilə gəlin evi də bəzədilib, dəvətnamələri paylanılıb. Ata bütün baş verənlərə baxmayaraq, yeganə qızının evinə qayıtmasını istəyir. Günəş, mənim balam, nə olar, sağlatan Allah gedir. Günəş, səni heç kəsə verməram. Nə olar, mənə bir saslan. Heç kəsə verməram səni, olmasın mənim cantimə. Səni istəməsən, verməyəcəyəm səni. Nə olar, mənə bir sas ver. Ağır ürək əməliyyatı keçirən ana ilə danışmaq istəməsək də, dərd özü onu danışdırdı. Qızını evə qaytarmaq üçün bizdən kömək dilədi. Gəlsin evə, nə olar? Yanan dedi, hər şeyə razısınız da. Dostunun gildəri o. Dostunun, deyirəm ki, onu göndərsin evə. Padrogası gildədi. Sən bilirdin onu hansısa bir padrogası var? Yox, onu bilmirəm. Bilsəydim, özüm öz ayaqlarımın onların evinə gedərdim. Bilmirəm. Hardan bilirsən padrogayı gedər orada bilə? Bir dənə balaca da psikada yazım. Artıq ailə qaçan qızla bağlı Lənkəran şəhər polis şöbəsinə yazılı ərizə ilə müraciət edib. Tədqiqat bölməsinin tədqiqatçısı Mirqasım Abbasov bildirdi ki, faqla bağlı araşdırmalara başlanılıb. Maraqlı olan günəşin gedərkən qoyub getdiyi iki məktubdur. Mən gedirəm. Bilirəm ki, çox şayiələr qoşacaqlar. And olsun yaradana ki, tək gedirəm. Bir qız var, anası ilə qalır. Onlarda qalacaqam. Bir müddət onların yanında da işləyəcəyəm. Bu toy olsa, bədbəxtçiliklə bitəcək sonda. Yaxşı budur, olmasın. Bəri başdan. Evlənməmək daha yaxşıdır. Zəhləmiz gedir bir-birimizdən. Evlənmək rüsvayçılıq olardı. Deməli, 18 yaşlı qız valideynlərin iddia etdiyi kimi də xoşbaxt deyilmiş. Toya gəlincə isə avqustun 8-də gəlinsiz toy çalınıb.